O şəkildə belə qəşəng düşür. İndi bir dənə bax ki, bu könlə, gön necədir? Özü 90 TL-dir. Deyib belə bir şeydir, nə bilim. Saat hələ 10'dur. Görürsən millətə bak. Hamısı İranlılardır. Ərəblərdir. Qutqa dolu deyə xoşuma gələn bir şey yoxdamıyla. Zibildir. Amma millət nə alır? Paçka paçka. Özüm ölüm. Qat. Gözlü açı bağlayırsan, hiç yoxdur. Hələ bu gecə saat 10'dur. İndi gör, səhər saat 10'dan başlayır. 9'dan başlayır. Gör, nə alım? Şalvar tapa bilmirəm, özüm ölüm. Pardon. Bir dakika. Ne müdürünü? Neyini var ki önüne alın? Yakışır gibi ki önüne. Bir tarafı böyle hırda damadı görsen. Bir tarafı da böyle bu cürdü. Kolunu biri böyle de bir de hala da.